Rusiyanın Federal Təhlükəsizlik Xidməti 59 mülki təyyarə və helikopterlərin ölkədən qeyri-qanuni çıxarılması ilə bağlı cinayət işi üzrə Federal Hava Nəqliyyatı Agentliyində axtarışlar aparıb. Bu barədə yerli media məlumat yayıb. Xəbərə görə axtarışlar nəticəsində sözü gedən agentliyin bir neçə əməkdaşına qarşı səhlənkarlıq və vəzifə səlahiyyətlərindən sui-istifadə ilə bağlı cinayət işləri açılıb. Təqsirləndirilən şəxslər 59 təyyarə və helikopterləri qanunsuz olaraq Rusiya yurisdiksiyasından çıxarmaqda şübhəli bilinirlər. Onların bəziləri dost olmayan ölkələrə gedib və hətta Ukraynaya hərbi yardım göstərmək üçün istifadə olunub. Yerli medianın məlumatına görə Federal Təhlükəsizlik Xidməti və Daxili İşlər Nazirliyinin əməkdaşları ittiham olunan iki zabitin ofisindən müvafiq sənədləri taparaq müsadirə edib. Uçuşların Təhlükəsizliyi Təftiş İdarəsinin rəisi Kristina Buvalina və Mülki Aviasiyaların Dövlət Qeydiyyatı, Hüquqları və Onlarla Münasibətlər Departamentinin rəis müavini Pyotr Kazıryov ofislərindən tapılan sənədlərə görə artıq hüquq mühafizə orqanları tərəfindən saxlanılıb. Məlumat üçün bildirək ki, Federal Hava Nəqliyyatı Agentliyinin keçmiş rəhbəri Aleksandr Niratkada sözü gedən hadisədə ən çox adı hallananlar sırasındadır.